Deməli millət, uzun sözün qısası, Dünyamin qardaş indi arxa fonda mənə baxır, amma çox dalaşdıq. Qardaş dedi, mən dedim, qardaş dedi, mən dedim. Axırda sağ olsunlar, maşını burada bütün işlərini həll eləyəcək, bütün bu, nə deyim, dəmirçi, malyar, səliqə, səhman, yəni bəzəmək, düzəmək söhbətlərini. Amma indi deyəcəksən ki, Fəxri, nə dalaşırdınız, nə söhbət idi, sizə də açıqlama verir. Qardaşlar, maşına baxış keçiddi. Maşını da yenə göstərməyəcəm, 10 dəfə göstərmişəm, harada nəyi var, necədir. Artıq məncə hər şeyi siz bilirsiniz. Hal-hazırda maşınımız Beskraskadan çıxdı, o söhbətlər, ortadakı məsələlər həll oldu. Amma bizim sağ-sol krılomuzun ətəkləri mi deyim, ucu mu deyim, tini mi deyim, gördüyünüz kimi belə əziklərimiz var. Və qardaş deyir ki, bu rəhlənməlidir buna görə. Perexod mən xoşlamıram, biz elə iş görmürük. Sağ tərəfdə əylənməlidir, deyir. Deyir, qabaq 2 krılo, kapot, dalqabaq bufer, arxa bagaj, dam karbondan indi onu saymırıq. Deyir, bu qədər detal rəngləyirsən, sənin bir dənə qalır sağ qapının salamat, bir də sol qapının da deyir, məcbur orada tində işlər var deyə opşu laklanacaq, variant yoxdur. Çox dirəşdilər ki, gəl zbor rəngləyək maşını, bütöv. Amma nəsə, bilmirəm, nəsə istəmədim, həqiqətən istəmədim. Yəni, bilmirəm, bəlkə də vaxt çox gedəcək deyə, biraz sürmək istəyirəm artıq deyə bəlkə ola bilər. Biz razılaşdıq ki, ustamız da gəldi, baxdı açığı. Və qərarı aldıq ki... Narahat olmayın, narahat olma, nəticəni gözlə. Və qərarı aldıq ki, bu səfər eksperiment də olsa, qardaş nə qədər də istəməsə də, sağ olsun mən, belə deyim, qırmadı. Dedi ki, abi, sən nə tərsən, elə də eləyək. Nəticəni gözlə. Söhbət... Xoşlayıram da belə sözləri də. İnşallah yaxşı olur. Mən ki, artıq bu gündən rahat gecə yata bilərəm. Çünki avtomobilimiz Prime Tuningdədir və millət, biz başladıq.